2021-ci ildə Füzuli Havalimanının açılışı zamanı Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan, Azərbaycan Prezidenti İlham Əliyev ilə Azalın rəhbəri Cahangir Əsgərov arasında maraqlı diyalog yaşanmışdı. Belə ki, Erdoğan Cahangir Əsgərovun bığlarının olmamasına görə onu tanımamışdı. Əsgərov da cavabında Zəngilan Havalimanının açılışında olacaq cavabını vermişdi. Bugün Zəngilan Havalimanının açılışında Cahangir Əsgərov Erdoğana verdiği sözə əməl edib. O, bu dəfəki açılış mərasimində bığ saxlayıb.